Bugün onların günüdür. Rəqqasların artıq 40 ildir ki, aprelin 29-u dünyada rəqsevərlərin günü kimi qeyd olunur. Biz də həm milli, həm də əcnəbi rəqslərin necə öyrənilməsinin şahidi olacağıq. Rəqsin iki kateqoriya bölümü var. Biri var həvəskarlar üçün, biri var peşəkarlar üçün. Əlbəttə ki, peşəkar olmaq üçün bunun təhsilini almaq lazımdır. Bunun təhsilini alıb və illərlə bunun üzərində çalışmaq lazımdır. Çox sevindici bir haldır ki, son illər, son 7-8 ildir ki, milli rəqsə dönüş demək olar, adlandırmaq olar. Cavanlar, gənclər buna çox müraciət edirlər. Şuşa illə bağlı tədbirlər nəzərdə tutulubdur. Tələbələr arasında bir yarışma keçiriləcək. Konsert tədbirləri nəzərdə tutulubdur. Bildiyiniz kimi Latin Amerika rəqsləri ümumiyyətlə dünyada çox tanınmış və sevilən bir rəqs növüdür. Latin Amerika rəqslərinin sosial rəqsləri Azərbaycanda təbliğlə mən məşğul başlamışam olmağa. Bugün artıq bu rəqs növü böyük, geniş bir miqyasda tədris olunur. Yəni, vaxtı ilə bununla məşğul olan bilmənimsə, bugün artıq mənim yetişdirdiyim tələbələr artıq özlərinin rəqs dərnəkləri var, rəqs məktəbləri var ki, orada bu növü tədris edirlər. Mən dostlarımda görmüşdüm, video paylaşmışlar, necə onlar məşqə gedirlər, rəqs edirlər, cürbəcür rəqs axşamları keçirilir. Onu görəndən sonra məsləhət gördülər ki, sən də bizə qoşul. Neçə müddət olar ki, rəqslə məşğulsan? Bir ildən artıq çoxdur, bəli, və Azərbaycan gələn kimi rəqslərə qoşuluram, gündə demək olar ki, günün yarısı rəqslərdə keçirirəm, məşqlərdə keçirirəm. Amerika rəqsləri sosial bir rəqs növüdür. Bu sosial rəqs növlərinin içində aiddir bachata, salsa, kizomba və kuba rəqsləri aiddir. Yəni belə izah edeyim. Dünyanın hər bir ölkəsində bu rəqslə ünsiyyət qura bilərsiniz. Rəqs eləyəndə yorulmuram, çünki artıq 27 ildir bu sənətlə məşğulam. Yəni heç bir yorğunçuluq hiss etmirəm rəqslə bağlı. Bu zalda həftənin hər günü buradayam. Əsas dərslərimiz axşam saatlarında başlayır. Yəni, haradasa 4-5 saat bu zalda oluram. 3 qrupumuz var. Təzə başlayanlar, orta qrup və böyük qrup. Son dövrlərdə müşahidə edirik. Bir çox ölkələrdə də festivallar keçilir və bu festivallarda Latin Amerikan rəqsləri də xüsusi yer alır. Qrupumuzdan gördüyünüz bu uşaqlar hamısı inşallah festivalda iştirak eləyəcəklər. Mayın 8-i Bodrum'a gedirik. Gələn ildə biz də düşünürük Azərbaycanda bir festival təşkil eləyək və xaricdən gələn müəllimləri, qonaqlarımızı Bakıda görək. Belə bir məşhur deyim var. Ruhunuz nəğmə oxuyursa, həyat sizi mütləq rəqsə dəvət edəcək. Ruhunuzun hər zaman nəğmə oxuması diləyim ilə. Nərmin Bəhruzi, Vüqar Xanlarov, Report.